Kəskin forma müşahidə olunmasa da bu etirazlar hələ bir müddət davam edəcək. Çünki bu etirazlar sizin də qeyd etdiyiniz kimi hamıya məlumdur. Xaricdən idarə olunur, Avropadan və Qərb dairələrindən çox təəssüf və həmən qüvvələr nəyin bahasına olursa olsun Cənubi Qafqazda gərginliyi belə deyək, daha yüksələn xətt üzrə inkişaf etdirməyə çalışırlar. Və əsas məqsəd də Ermənistanın Azərbaycanla sülh müqaviləsi imzalamasına mane olmaqdır. Əgər bugün biz 4 kəndin geri qaytarılması ilə bağlı konkret protokolların təsdiqinin şahidi oluruqsa, gələcək növbəti mərhələlərdə danışıqlar prosesi daha da irəli aparılacaq və növbəti raundlar həyata keçiriləcək. Danışıqlar prosesinin növbəti mərhələsi həyata keçiriləcək və sonunda biz sülh müqaviləsi imzalamalıyıq. Və mən hesab edirəm ki, sülh müqaviləsinin imzalandığı dövrə qədər bu yola belə deyək, nəzər salsaq, sülh müqaviləsində gedən yolda təbidir ki, Ermənistandakı bu revanşist qüvvələr, radikal qüvvələr bu etiraz aksiyalarını davam etdirəcəklər. Və burada əsas məsuliyyət də yenə də Ermənistan siyasi rəhbərliyinin üzərinə düşür ki, Ermənistan daxilində bu cür qanunsuz hərəkətlərə yol verən, ümumiyyətlə bu cür revanşist və radikal, hətta bəzən separatçı meyillər və şüarlar səsləndirən qüvvələr cəzalandırılmalıdır və onların qarşısı qətiyyətlə alınmalıdır və sərt şəkildə alınmalıdır. Çünki həmən qüvvələr Ermənistanı uçuruma aparmağa çalışırlar. Əgər bugün həmən qüvvələr Ermənistanla Azərbaycan arasında sülh müqaviləsinin imzalamasına maneçilik törədirlər və konkret olaraq açıq şüarlar səsləndirirlərsə və hətta Nikol Paşinyan hakimiyyətini istifa verməyə dəvət edir və çağırırlarsa, bu o deməkdir ki, Azərbaycanla sülh müqaviləsi imzalanmasın və Ermənistan Azərbaycanla yeni müharibəyə sürüklənsin. Çünki Azərbaycan dövləti dəfələrlə bəyan edib ki, əgər Ermənistan konkret olaraq sülh yoluna gəlməsə, Azərbaycanla sülh müqaviləsi imzalamasa, təbiidir ki, Azərbaycan məcburi şəkildə öz istəklərinə nail olacaq və burada biz hərbi yolda istisna etməmişik və bu gün də istisna olunmur. Bəli. Hərbi yol daim var və bunu Ermənistan dövləti yaxşı düşünür. O revanşistlər və radikal qüvvələr də bunu yaxşı anlasınlar və Ermənistana gəlir, belə deyək, bir vətən kimi sevirlərsə, bir dövlət kimi sevirlərsə, öz vətənlərinə və dövlətlərinə hörmət etsinlər.